Azərbaycan Texniki Universitetində keçirilən əmək yarımarkasında 800-dən artıq vakansiya tətbiq edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyi, Azərbaycan Texniki Universiteti və Yasamal rayon icra hakimiyyətinin birgə təşkilatçılığı ilə əmək yarımarkası keçirilib. Yarımarkada Dövlət Məşğulluq Agentliyinin idarə heyətinin sədri Mustafa Abbasbəyli, ASTU-nun rektoru Vilayət Vəliyev və Yasamal rayon icra hakimiyyətinin başçısı Elşad Həsənov iştirak edib. Bildirilib ki, bu tip tədbirlər məzunların və tələbələrin əmək bazarına daxil olması, öz karyeralarını qurması üçün böyük əhəmiyyət daşıyır. Qeyd olunub ki, işə götürənlərlə iş axtaranlar arasında bu cür görüşlərin təşkili əmək bazarının inkişafına əhəmiyyətli dərəcədə xidmət edir. Qeyd edək ki, yarmarkada 95 dövlət və özəl müəssisə tərəfindən ümumilikdə 800-dən artıq boş iş yeri və təcrübə proqramları tətbiq edilir. Yarmarka iştirakçılarına Dövlət Məşğulluq Agentliyinin fəaliyyət istiqamətləri, gənclərə yönəlmiş layihələr barədə də məlumat verilib.